Başlayın. Hər kəsə salam. Sizinlə mənəm Hüseyn Əzizoğlu və Həci. Sizə söz verdiyimiz kimi növbəti buraxılışımız efirdədir. Bugünkü mövzumuz Azərbaycanda ən bahalı olan qəlyandır. Həm ən bahalı qəlyana hansı qəlyancı satır onu tapacağıq, həm də ki qəlyancılara bir zarafat edəcəyik. Zarafatımızın xətti deməli belə olacaq. Güya bizim Ərəbistandan bir şeyximiz gəlib, çanta dolu pul ilə. Biz də ki bütün qəlyancıları yığmışıq hamısını bir obyektdə ki, hansınız daha bahalı və qəşəng qəlyan düzəldəcəksiniz bizim Həci üçün. Onlar da düşüblər əlaqə ki, Ərəbistandan bizim dəyərli milyoner şeyximiz gəlib. Bazardan meyvə alan kim, İran dükanından tütün alan kim, neysə, elə bilirlər ki, Həci onlara pul basacaq. Daha demir ki... Dəmək məcəb, ayni dəmək məcəb, dəmək məcəb, bu məktubat fəssav əzəb. Dəmək məcəb, ya ayni dəmək məcəb. Deməli, əziz dostlar, bütün qəlyancı heyəti yığılışıb gördüyünüz kimi sırf bizim şeyximizə görə yığılışıblar. Təbii ki, şeyxdən pul güdürlər, amma daha demirlər ki, emindir, yayda bütün şeyxovun qəlyan işinə o baxır. Ədalət qardaşımızdır, tanımış qəlyancılardandır, Orxan qardaşımızdır, Amin qardaşımızdır. Təbii ki, indi bunlar bizim şeyximizə qəşən, bahalı qəlyanlarından düzəldəcək, görə şeyximizin də hansı xoşuna gələcək, amma təbii ki, dırnaqarası şeyx. Ərəb qardaşımıza deyən ki, bunlar bizim qəlyancılarımız idi, indi bunlar ona qəlyan düzəldəcəklər ürəyi istəyən. Hansı xoşuna gələcək, yəni onu çəkəcək, bir də ki, amma hamısını gəlib pulunu versin də. Abli, biz də qalı bir deyinizdən, deyinizdən bir qəlyan çəkdiniz, indi bir deyinizdən, deyinizdən. Qəşəng bir dənə ağzına layiq, puluna layiq, sumkasına layiq bir dənə qəlyan cəmə və o qəlyan bahalı bir qəlyan olmalıdır. Və kimin qəlyanı Həcinin xoşuna gəldisə, uşaqlar, bax sumka doldu pulla. Həci, sumka doldu pulla. Necə lazımdır pul basacaq sizə? Yalla Həbibi. Yalla Həbibi, durun. Hələ, dur, get qəlyamı, sən dur əzə. Əziz dostlar, şimdi burada elə biliriz ki, biz sizə soğuş gəlir, amma doğrudan da ki, bunun Həci, yəni bizimki olmağını, yəni bizim Həci olmağını, bizim Həci olmağını sadəcə bax buradakı, yəni kameramanla bir yerdə 5 nəfər adam bilir. Bura gəl. Yəni, bir sümkancıda pul var, amma sümkancıda pul var, yoxdur. Yəni, keta, meta, dəsmaz atdı, yəni idman pa... Ya, bir sənə bir yandan düşünmə də qatərləsə ya, biri gedib viski alın, 150 manat verib viski alan kimi, Red Bull alan kimi, alın əmmi? Axırda biz deyicik ki, bunlar hamısı bir qurma idi, bu Həci deyil, bu pul deyil, döyülməsək yaxşıdır. Artıq qəlyanlarımız hazırdır, yəni özünüz də kadrda görürsünüz, Tural Cəmatı görsəd. Yəni qəlyanlarımız hazırdır və Həci bir-bir bunların dadına baxacaq və qəlyancılar bunun qiymətini deyəcək. Təbii ki, uşaqlar, qiymətdən soğuş gəlmək yoxdur. Baxın, nə var içində onu deyəcəksiniz, biz də onun yəni, hesabına şot edəcəyik, okey? Həci deyən ki, birinci qardaşın qəlyanının dadına baxacaq və qardaşımız da bizə qiymət deyirsə, Həciyə hamısı tərcümə edəcəyik, okey? Qəlyan, baxırıq, ver Həcinin qəlyanını görək. Bələdə çək bir dənə, sənə 2 dənə qəlyan çatmışam. 2 dənə, 2 dənə qəlyan çatmışam. Qardaşım, bu qardaşım. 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 Qardaşım, bu
150 dollara verirəm. 150 dollar. Ooo. Məncə də 150 dollar. Bir çox bahadır. Nə deyir? Bir çox bahadır bu qəlyan. Emindir ki, məncə bəyənəcək. Yenə necədir? Xadi bizi tamam. Ümləh, uqu. Deyir, çox gözəlir. Çox xoşuna gəlib. Emin, qiyməti? Sən də qiyməti olmadı da, nə verir? Yaxşı qiyməti olmur, nə verərsən verərsən. Yox, indi bu həcizdir. İndi bu nə verərsən, yəni ki, sumka. İmkanı nəyə çatdır? Yox, indi sən deyin, bu imkanı hər şeycə. Çox qiymət. Bir dənə qiymətdir, yəni yüngül varı. 80 manata verər idi. 80 manata, 80 manat neçə dollar eləyir? Uşaq dollarla deyim, həci bilmir. 50 dollar. Aha, Emin 50 dollar yazdın. Ədalət 150. 150 dollar. Aha, keçir indi qardaşın qəlyanına. Həci necədir? Umləh dumləh. Xoşuna gəlmir. Yaxşı. Qardaş, bu, həci hara gəlsin? Nə, bura gəlsin, hara gəlsin. Mikrofonu sındırma. Umləh dumləh. Nə deyir? Qiymətini soruşur onun deyir. O uşaqlar başım izərləndir qəlyan, qulaqlarım cüyüldə deyir, Allah haqqı. O bir damcı qapı zaraqçı tüsü çıxsın da. Bunun qiyməti neçədir? 69 dollar. 69 dollar. Doğrudan sən sağ ol. 69 dollar. Sağ ol, doğrudan bunun içində nə var ki? Viski yəndi, viskini hazırladım. Doğrudan sən. Deyən ki, 69 dollar, nə viskisi tökmüsən sən bunun içində? Jack Daniels. Nə qədərli? Neçə litr tökmüsən? Yarım litr zəbirlə. Yarım litr. Jack Daniels'ın köyü neçədir? Bildim ki, həci gələcək. Deməli, getdim Qubadan asaba bunun üçün dağlardan soyuq buz kimi su gətirdim. İçində də Qubada yetişən baldırğan da bunu yəni ancaq payız vaxtı tapmaq olur da, belə yarpaqlı yaz vaxtı təzə pöhrələnmiş. Bunu mən bu vaxtı yəni tapmışam başa düşürsən. Amma həci bəyəndi sənkini ya. Yox, bəyəndi, bilirəm. Prosta yəni nəsə qiymətdən narazı qaldı. Yəni içində olanları mən İndi hələ baxırıq. İndi ola bilsin dadı da xoşuna gəlmədi. Eminininki də xoşuna gəldi. 50 dollar qiymətdə xoşuna gəldi. Emin, qardaşı yaz yenə 69 dollar. Keç, ay, keç, aminə keç. Deməli, uşaqlar, həci, sən bir balcı belə keç, həci. Ay Allah, bu həciyə dinə keçsin, yanında diyansın da. Mənim yanına gəç. Həci, patron eləmə. Kuram, şu kuram. Deməli, uşaqlar, xayiş edin, bir dəqiqə, hamı sakit diyansın. Biz hazırda meyvə qəlyanının yanındayıq. Həci, deyək ki, bunda sırf meyvə qəlyanıdır. Balqabaq, ananas. Mənə bax, görüm, içindəki nədir bunun? Bax, mən deyim. Deyir, dadına baxım, sonra qiymət. Deyir, dadına baxım, nə ki gözləsən, içindən bir nə danışsın, ona məlumat verəcəyik. İçində viskidir, Çivas 12 vermiş, ha? Çivas 12, aha. 750. Aha. Bizdə deyək də, babeləncə, rollerində desü, bizdə ancaq pıllı adamlara yoğun deyirlər də. Mən də ona görə, yəni, ərəb şeyximizi yoğun bildiyimə görə, yəni, turbasında vermirəm, yoğun turba da verirəm ki, yəni, bizdə yoğunlar yoğun şeydə çəkməlidir. Söv, həciz, söv, də yaltaqlanma yaltı, sabunluq eləmə, həciz dadına baxır. Nə necədir? Necədir? Xoş, xoş. Umləh duhula. Deyir, çox yaxşıdır. Qiyməti? 250 manatdır. 100 manat qəlyanın özü 150 manatda viskisidir. Umləh duhula. Oha. Bir çox baxadır. Deyir, 150 manat viskisidir, 100 manata qəlyan özü. Özür istəyir, deyir, bol, əvvəlcə bir söz deyəcək, yəni bizə bir sürprizimiz var, amma onu demirik. Deməli, qəlyanlar həcrin xoşuna gəldi. Çox da qəşəng idi. Amma qiymətdə bir balaca bastus. Qoydur, bir deyəndir, şöyə söhbət edilər. Baxsuz deyəndə nə oldu, ona verdi. Yox, qiymətdə bir bazı qoydur, qardaşım, 150 dollara qəlyan olar. Həcilər olur da. Həcilər olur, yəni. Oradan, indi uşaqla bir söhbət edilər. Onun Dubaydan zaten durub dolara çoxdur ki. 50 dollara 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 çoxdur ki. Aşağıda bir dənəmə diqqətlə qulaqsın. Mən bilim, bizim indi yəqin YouTube səhifəmizə baxırsınız. Biz prosto YouTube üçün material çəkirik. Yəni, bu həci deyil. Necə həci? Necə həci? Yəni, dinləyədik, söhbət edilər. Bizim mənim dostumdur. Prosto sadəcə olaraq sizə bir bağlıca... Bir dənə söz edəsən. Bir dəqiq. Əli, sən mənə işləməyin. İyi, xayiş edin. Bunlar nasıl da kim edəcək? Xayiş edirəm, yox, ey. Əziz dostlar, çəkişimiz uğurla sona çatdı demək istəyərdim, amma sona çatmadı çünki kalan, mən döyülmədim, mən cırdım aranı.
Yetimlər belinə qəlyan şlanqı. Tabi bu arada bugünkü verilişimiz sona, yəni bıraxılışımız sona çatdı. Mən şantılarınıza təşəkkürümü bildirmək istəyirəm ki, bizə məkan ayırdılar, yer ayırdılar. Təşəkkürümü bildirəm, çox sağ olsunlar. Bir də ot Baku studiyasına təşəkkürümü bildirəm ki, bizim option wine-larımız və YouTube çəkişlərimizin çəkişlərini eləyir. Təşəkkürümü bildirəm hamıya. Biz izlədiyiniz üçün çox sağ olun. Abunə olmağı da unutmayın. Oy bilə, ha maşın orada qalıb, hala ye. Necə gedik? Allah bəlanızı versin. Öldüm. Öldüm.